Yanvarın 24-də Belqorod vilayətində qəzaya uğrayan il 76 təyyarəsində heç bir Ukraynalı əsir olmayıb. Bu fikirləri Ukraynanın müdafiə və təhlükəsizlik şurasının sədri Oleksiy Danilov yerli mediaya verdiyi açıqlamada bildirib. O, hətta buna əmin olduğunu da deyib. Əlavə edib ki, əgər belə bir hal olsaydı, cəsədlərin görüntüləri Rusiya mediasında işıqlandırılardı. Qarşı tərəf onları mütləq göstərərdi, amma belə olmadı. Bilirsiz niyə? Çünki qarşı tərəfin göstərəcəyi nə isə yoxdur deyə sədr vurğulayıb. Danilov övün sözlərinə görə Rusiyada əsir saxlanılan və həmin gün dəyişdirilməli olan Ukraynalı hərbiçilərin sağ olub-olmaması ilə bağlı hələ də onlarda məlumat yoxdur. Xatırladaq, il 76 hərbi nəqliyyat təyyarəsinin Belqordo yaxınlığında qəzaya uğraması nəticəsində 75 nəfər həlak olub. Onların Ukraynalı əsirlərin olduğu bildirilir. Kremlin rəhbəri Vladimir Putin də hadisəyə reaksiya verərək hava gəmisinin Amerika Birləşmiş Ştatlarının patriyot raketləri ilə vurulduğunu açıqlayıb.